Artıq iş axtarışında olan və özünü məşğulluq proqramında iştirak etmək istəyən şəxslər heç bir sənəd toplamadan, həm də heç bir yerə getmədən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin məşğulluq alt sistemi üzərində müraciət edə biləcəklər. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Əliyev deyib. O, Nazirliyin elektron bazasında 14 mindən çox vakant iş yeri haqqında məlumatın olduğunu açıqlayıb. Məşğulluq alt sistemi dövlət məşğulluq xidmətlərinin real vaxt rejimində çevikliyinin təmin edilməsinə və əmək bazarı iştirakçıları üçün əl çatanlığın və effektivliyin artırılmasına imkan verəcək. Özünə məşğulluq proqramına müraciət etmək istəyən vətəndaşlarımız, deməli, məşğulluq xidməti orqanlarında qeydiyyata alınmaq üçün elektron, onlayn müraciət edə biləcəklər. İkinci istiqamətimiz bizim işə götürənlərlə bağlıdır. Biz işə götürənlərə münasibətdə də bütün xidmətlərimizi elektronlaşdırmışıq və məşğulluq alt sistemi vasitəsilə bu xidmətlərin onlayn şəkildə həyata keçirilməsi təmin ediləcəkdir. Məşğulluq alt sistemi vasitəsilə müəssisələrdə müəyyən kateqoriyalı şəxslərin işə götürülməsi üçün kvotaya nəzarət elektron qaydada həyata keçiriləcək. Kvota müəssisələrdəki iş yerlərinin 5% həcmində müəyyən edilib. Müraciət qeydiyyata alınandan sonra vətəndaş, deməli, iş axtaran statusu əldə edəcək. İş axtaran statusu əldə etdikdən sonra məşğulluq mərkəzi tərəfindən həmin iş axtarana göndəriş veriləcək. Göndərişi bəyəndiyi təqdirdə, həmin işi bəyəndiyi təqdirdə o göndərişi təsdiq edəcək və göndəriş elektron qaydada həmin belə deyək, seçilmiş işə götürənin elektron kabinetinə göndəriləcəkdir. Və işə götürən burada deməli iki seçim edə bilər. Əgər həmin vakant vəzifə üzrə şəxsi bəyəndiyi təqdirdə o göndərişi təsdiq edəcək, bəyənmədiyi təqdirdə isə göndərişdən imtina edəcək. Qeyd olundu ki, gələn il üçün əcnəbi şəxslərin Azərbaycanda işə cəlb olunması ilə bağlı 6725 kvota nəzərdə tutulub. Nazirlər Kabineti tərəfindən kvotanın təsdiqlənməsi gözlənilir. Kvota müəyyən edilərkən işə götürənlərlə sıx əməkdaşlıq edilir. Hazırda Nazirliyin elektron bazasında 14 mindən çox vakant iş yeri haqqında məlumat var. Təhlillər göstərir ki, ölkədə ixtisaslı işçi qüvvəsinə tələbat olduqca çoxdur. Vüsal Məmmədov, Sərxan Daşdəmirov, İTV Xəbər.